İkinci Qədir gecəsinin ərəfəsindəyik. Axşam Qədir gecəsidir bu axşam. İl ərzində elə bir gecə yoxdur ki, bir günaha 1000 dənə günah yazsınlar, 1000 bərabər. Elə bir gecə yox. Amma il ərzində elə bir gecə var ki, savabını 1000 aya vururlar, 80 neçə ilə. Elə bil ki, məsələn, bir dənə Sübhanallah dedin, elə bil 80 il Sübhanallah dedin bu gecə. Bir dənə salavat dedin, elə bil 80 il dedin. Bir ayə, nə elədinsə elə bil 80 il onu eləyirsən dayanmadan. Gecənin bərəkətinə baxın. Bu gecə nə eləsin? 80 ilə vurulur. Yəni həmin işi 80 il davamlı şəkildə eləmisən elə bil, onun savabını yazır bir gecənin içində.